Könlümün sevgili məhbub mənim. Vətənimdir, vətənimdir, vətənim. Vətəni sevməyə sevməyən insan olmaz, olsa da o şəxsə vicdan olmaz. Ay, aman, yar, ay, aman, ey, sən məni sən mənim köksündə çarpan ürəksən, mən sənin köksündə kiçik bir zərrə. Mənə qanat verən, mənə qanat verən odlu ürəksən, adın özünə vətən deyirəm, tölünə düzünə vətən deyirəm. Hanım, bugün bu Azərbaycan xalqının şad günüdür, Şuşanın azad olunma günüdür. Mən sevinirəm qardaşımın şahid olmağına ki, bu vətənin azad olunmasında böyük əməyi oldu. Hanım, mən bu oturduğum bu pilləkanda bir vaxtlar Vüqar atası gözlüyüm. Atası soğuğa gelib gələndə o atasını gözlüyüm. O deyərdi ki, atasın o vaxtdan o qəhrəman böyüyürdü. Aziyyat ilə qəhrəman böyüdü. Ruhu şad olsun. O əzəldən qəhrəman vətən sevgisi ilə böyüdü. O atası onu vətən sevgisi ilə böyüdü. O döyüşə bir vaxt atası soyuğa gedəndə atası bu pilləkanda kibadısı ilə bir də öz atasını gözləyir. Bugün atasının əbədi gözləyir. Qəhrəman bala kimi. Allah ona rəhmət eləsin. Bilmirsiniz, bugün kəndimizin qəhrəman oğlu Vüqar bəy soyadı. Allah Vüqar bəy sənə rəhmət eləsin, ruhun şad olsun. Sən ölümünlə sırmızı bir daha yüksək üzərə qaldırdın. Azərbaycan ordusu bugün aldı. Bugün həm də sanın işğaldan azad olunan yoxdur. Vüqar, Allah sənə rəhmət eləsin. Ruhun şad olsun. Şənini vəsf etməyə yetər, qüdrətim yetər. Ulduzunu, ayını göydə mələklər öpər. Hər rəngində ya qazi, ya şəhid bir mən bitər. Sən ey istiqlalımın əbədiyyət sancağı, Azərbaycan bayrağı.
yağının min hilesi küydən kələydən keçər. Sən sancılan ucalıq min min ürəydən keçər. Dağlar yerindən oynar, daşlar ələydən keçər. Göylərin nur yağmuru, yerlərin göy qurşağı, Azərbaycan bayrağı. Sən Arazın, Samurun umuduna bələndin. Çəni ağlar göyçənin buluduna bələndin. Dərbəndin dərd hıçqıran sükutuna bələndin. O tayında savalan, bu tayında şah dağı, Azərbaycan bayrağı. Cəngidə cövlan yerim, cövlanda can yerim sən. Barışda gül çələngim, savaşda qan yerim sən. Sən mənim and yerim sən, mənim iman yerim sən. Dalğalı ləngərlərin yelpikləşən yarpağı, Azərbaycan bayrağı. Sənsən azadlıq eşqim, sənsən hür deyəcəyəm. Ən son nəfəsimdə də sənə şeir deyəcəm. Şuşada sən qonduğun daşa pir deyəcəyəm. Çəkəcəyəm gözümə kölgən düşən torpağı, Azərbaycan bayrağı. Bugün biz qəhrəman övladımız Vüqar Nəcəfovun ocağındayıq. Bu sevincli gündə, Şuşanın azad olduğu gündə onun ocağına bir yükləri bayrağımızı sıxdı. Həkim Vüqar bizim ən sevimli şagirdimiz olmuş. O institutə qəbul olunanda, hər məktəbə qəbul olunanda atası son sözü bu oldu ki, mən Naxçıvanı qurtardım, inşallah Vüqar Qarabağ. İnşallah. Sirli şeylər çoxdur. Bunların son zənc kaseti mən baxdım, baxdım. Orada elə şeylər var ki, təsəvvürlər ki, həkim, son zənc gedir, bütün valideynlər, uşaqlar iştirak edirlər. Bu anası ilə durub, hər ikisinin əlində Azərbaycan bayrağı var. Öbür kəslərdə yoxdur. Zalda var bayrağı. Vətən sevgisi. Hər ikisində əzəldən vardı, rəhmətli. O elə əvvəlcədən elə bir şey qəhrəman olmağa hazırlaşır. İndiki hərbiçilərin hamısı hərbi liseydən geçsə də, o onun sinifi qutarandan sonra 468 balıyla qəbul olundu o da. Bugün sevincli günümüzdür, o bizim qəhrəman övladımızdır, o birilər kimi, digərləri kimi. Bura şəhidlər kəndidir, şəhid becərən bir kənddir. Allahdan rəhmət diləyirik Vüqar bəyə, ailəsinə, atasına, bacılarına dəyanət arzuluyur. Bəli, aydın da bir mətinlik, bir qürur yerimiz olur. Müşkür bəy, Allah rəhmət eləsin bəyə. Allah rəhmət eləsin. Allah o qədər ömür versin, şadlıq, toybusat versin ki, həmişə belə gözəl günlərdə görüşmək arzusunda olaq. Allah rəhmət eləsin. Siz də sağ olun uşaqlar. Hamınız sağ olun ki, bu bir detaldır, bu bir nüansdır. Bura mən çoxdan fikirləşdim ki, gələk nəsə burada bir çəkiliş eləyək. Bu da bir gün düşdü bizim halımıza. Hamınıza təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun. Əmir müəllim, bu ocaq bizim üçün müqəddəs ocaqdır. Burada bizim vətən uğrunda şəhid olmuş balamız Vüqarın burada anadan olub, burada boya başa çatır. Vətən uğrunda, vətənin azadlığı uğrunda şəhid olur. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Aydın bizim əziz dostlarımızdır. Allah ona dözüm versin. Anasına dözüm versin. Vüqar şəhidlik zirəsində ucaldı. Bu ocaq bizim üçün müqəddəsdir. Kəndimizin ant yeridir. Allah onun ruhunu şad eləsin. Bu gün də qələbə günüdür. Onun ruhunu şad olur. Biz gəlmiş onu yad eləyək. Azərbaycan durduqca o Dırmız Vüqarı anacaq, həmişə ona rəhmət verəcək. Hər birimizin boynumuzda haqqı var. Allah rəhmət eləsin, ruhu şad olsun. Ruhu şad olsun. Amin. Amir müəllim, an
11 idi, 11 idi, onun anasını mən belə ürəyim axırdı. Nəsə elə bil, dedim nəsə var da ürəyim axır. Çıxdım yola, İsmail kişinin oğlu İbrahim mənə qayıtdı, aydın telefonu ver mənə. Mənim ürəyim biraz da axdı. Onun anasına zəng vurdum, kontrum da yox idi. 3 dəfə anasına vızı verdim. Dedim ki, alın bacı, vəziyyətsə, Vigardan nə xəbər? Baxdı ki, Vigardan indi danışmışam, salamatdır. Niyaran qalma, qabaqdadır. Bir də anasına rəhmətə gedəndən sonra zəng vurdum, qayıt ki, müşfiq. Mən o ürəyimdə saxladım, dedim niyə? Qayıtdı ki, öləndə birində hamımıza mesaj yazmışdı ki, mənə halal eləyim, mən qəhrəman olmağa gedirəm, haqqızı halal eləyim. Mən qəhrəman olmağa gedirəm, mən uşaqlarıma sizə əmanət verirəm, mənim arxamda ağlamayın, mən qəhrəman olmağa gedirəm. Allah razı olsun. Hamımızın qəhrəmanı. Hamımızın qəhrəmanı. Həkim, o şəkillərin hamısını mənə göndəriblər, eyni zamanda həmin o mesaj da var, deyəcəksin. Tabii ki, mən qəhrəman olmağa gedirəm, məndən niyaran qaldım. Söhbət edin. Allah rəhmət. Allah sənə rəhmət eləsin. Oğra da rəhmət eləsin. Şunların içində vətənpərvər ailə. Vallah. İyi, qorxmaz insanlar. Vallah indi Qabistanlıqda dedilər, hər bir yerdə bir tırnızlı var. Mən fəxr eləyirəm ki, böyük Şuşanın alınmasında. Acım mənə zəng elədi, kanım mənə dedi ki, amı getmişdi, atamın il dönmüydün oktyabrın 5-də. Kanım deyə dedim ki, ata sən Qarabağa alınmadın. Vüqar Qarabağ aldı. Ben fəxr eləyirəm ki, senin doğru Şuşanı alınmasında Şuşada. Allah kömək olsun. Sağ salamat evlənəcəm. İnşallah. Sağ olun, təşəkkür edirik. Allah sizə razı olsun. Sağ olun.